Azərbaycan ordusunun cəbhənin müxtəlif istiqamətlərində əldə etdiyi uğurlar, torpaqlarımızın azad edilməsi hər birimizi qürurlandırır. Bu haqlı mübarizədə vətəndaşlarımız əsgər və zabitlərimizə dəstək olmağa çalışır. Ermənistan tərəfi isə vəziyyətdən sui-istifadə edərək Telegram və digər sosial şəbəkələrdə Azərbaycan adından saxta səhvələr yaradaraq müharibə qurbanlarına və əskərlərimizə yardım adı altında vəsait toplayır. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında elektron təhlükəsizlik xidməti vətəndaşlardan xahiş edir ki, indiki vaxtda maksimum diqqətli olsunlar və yalnız rəsmi məlumatlara istinad etsinlər. Həmçinin vətəndaşlar hər hansı kiber stintlə üzləşdiklərində və ya metodiki dəstəyə ehtiyacları olduqda www.girt.az saytı ilə və ya reports.mailgirt.az-a elektron poçt ünvanı vasitəsilə elektron təhlükəsizlik xidmətinə müraciət etsinlər. Qeyd edək ki, Azərbaycan Respublikası Prezidentinin 2002-ci il 17 avqust tarixli fərmanı ilə Silahlı Qüvvələrə Yardım Fondu yaradılıb. Azərbaycan ərazisində fəaliyyət göstərən hüquqi və fiziki şəxslər könüllülük əsasında fonda vəsait köçürə bilərlər.